Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakıda 4 qızın özünün binadan atması ilə bağlı iddialar yayılıb. Sosial şəbəkələrdə yayılan videoya görə güya Yasamal rayonunun yanğı zamanı 4 qız özünü binadan atıb. Fövqəladə Hallar Nazirliyinin Buta Mediaya isnadla verdiyi sorğusuna cavab olaraq yayılan məlumatlar həqiqəti əks etdirmir. Yanğın söndürmə avtomobillərinin hərəkəti zamanı çəkilmiş video görüntüləri çəkən şəxs tərəfindən yanlış şərh edilir. Belə bir hadisə baş verməyib deyə cavabda qeyd edilib.